Dünən ad günü qeyd edən müğənni Mətanət Əsədova söhbət var verilişində qonaq olub. Bir qaz axşam maza istinadən xəbər verir ki, sənətçi proqramda küslü olduğu, amma səsini çox bəyəndiyi xanım ifaçı ilə məclislərin birində qarşılaşmasından danışıb. Küslü olduğum müğənni olub ki, səsindən çox xoşum gəlib. Toya gələndə görmüşəm ki, oxuyur. Dayanıb üzünə baxmışam. Düşünüb ki, görəsən indi acılayaram onu. Özü də bilir ki, beynim çönsə edərəm. Acılamaq yox surdaram onu. Baxıram, deyirəm ki, Allah sənə insaf versin. Nə qəşəng oxuyursan, oxuduğun kimi də bir damcı insanlığın olaydı. Qəlbin də belə olsaydı, nə gözəl olardı.